Kanalımıza müraciət edən 1-ci Qarabağ müharibəsi iştirakçısı 3-cü qrup 50 olan Elşad Quliyev bildirir ki, artıq neçə illərdir ki, kirayədə yaşayır. Ev növbəsinə yazıldığı halda bu müddət ərzində ona ev verilməyib, müxtəlif güc orqanlarına göndərdiyi məktublar isə cavabsız olaraq qalıb. Müsahibimiz həmçinin onu da əlavə edir ki, Gəncə İcra Hakimiyyəti ona, Qarabağ qazisinə hörmətsizlik edir. Daha ətraflı video reportajda. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşınır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq. Quliyev Elşad Elbrus oğlu Gəncə şəhər sakini, 1-ci Qarabağ müharibə iştirakçısı. Qardaşının müraciətin bir günləri doğrudan odur ki, çıxılmaz vəziyyətdir ki, 3 oğul atasıyam. Bir günləri üçün mənim böyük oğlunu, inşallah ki, Allahın izni ilə bayankomat dəvət elədi. Ki, bunun əskərlik vaxtı gəlib çatır. Sabahları mən bilmirəm, vallahi bu mənim balamın, balalarımın üçünün aqibəti nədir olunacaqsa, mən onu bilə bilmirəm. Niyə bilmirəm ki, üzümü tuturam şəxsən buradan, hörmətli Ali Başkomandan İlham Əliyev cənablarına. Cənab Prezident, biz sizdən xahişim nədir? Mənim bundan öncə 20-dən çox video müraciətlərim olubdur. Bu deyə müraciətlərim olubdur. Bir belə məktublar yazılır. Bunların hamısını istəyərdim ki, siz görəsiniz ki, 400 dənəni keçdi bu bildirişlər ki, mən buradan yazıram, cavablar gəlir. Bir dənə ev nədir ki, mənim 3 dənə balam sabah əskərə gedəcəkdir inşallah. Bunun evini hələ bunlar verə bilmirlər. 92-də müharibə qutardı, 3 dənə müharibə keçdi. 2021-ci ildir. Gəncə şəhərində evlər verirlər kimlərəsə, xoş eləyərdim, sizdən artıq tərəzədə bir əlil kimi, bir günləri adi bu pensiyaları çağırırlar, kəsirlər, eləyirlər, bunların da üstündə işləsinlər, görsünlər evləri kimə layiqdir, onlara versinlər, yox kimə layiqdir, üstə doğrudan əllərindən alsınlar, camadın evlərini versinlər, belə şey olmaz, bir belə yiyintilər, bir belə nələr və nələr, nələr, daha önce bezmişəm adlar çəkməkdən, bir belə məktublar da hamısı göz qabağındadır. Bunun aqibəti nə cür olacaqdır, mən bunu hələ bilə bilmirəm. Bir üç oğul atası kimi canımı qoydum bu torpağa, qardaş. Balalarım da gev canını qoyacaqdır. Heç hərə qasas deyirik, ölsək də burada öləcəyik. Tası, bizə bir cavab verilsin də, şəhər icra hakimiyyətindən bir dən cavab gəlmir. Bunlar hamısı yiyintiyə oturur. Sizdən artıq dərəcədə xahiş edirəm. Bir ali başkomandan kimi gedirsiniz, əskərlərin qarşısına nə deyirsiniz? Deyirsiniz ki, bura mən gəldim bir nə kimi, bir komandir kimi, ali baş qalib kimi. İndi qalib kimi də biz sizi dəstəklədik, balalarımız döyüşdü. Bir gün qoyulan qiymətlər hamısı göz qabağındadır. Şəhidlərimizi də, qazilərimizə də, hamısında göz qabağındadır. Özünüz hər şeyi görürsünüz. Demək ehtiyac deyil, sosial şəbəkələrdə hamısı dağılır. Bir gün yollar kəs, şəhid anası niyə gedib yol kəsməlidir, ay qardaş, qadınam sən. Niyə gedib balasını deyir, qəbirdən oradan çıxart, bura sal. Gel yanı, izra başının balası ölsəydi, harda dəfn olunmaşıydı bunlar? Bunların hamısına cavab vermək lazımdır. Bu, azınacaqlı bir vəziyyətdə yaşayırıq birinci gündə. Çox azınacaqlı. Əgər mənə doğrudan ürəklə deyirəm, Allahı da şahid tuturam. Əgər doğrudan bir günlər mənə verilən ev, Azərbaycan hökumətinin bütün hər şeyini həll eləyirsə, o ev verdim sizə padarka. İstəmirəm mən o evi, balalarımı özüm böyüdəcəm, bir kişinin oğlu kimi. Xahiş edirəm ki, mənim işlərimin üstünə düşsünlər, müharibə gedirdi, dayandıq, heç nə demirik, bir müharibə qutarıb, yine hamı öz yivişməyində, öz kefində, damağında. Bir gün bana cavab versinler, mənim 3 tane balama cavab versinler gəlsinler, 3 tane oğula, hərəsi bir səngəri, 100 erməninin qabağına durası, dədələrin ətər duruqdur, heyli də balalarım duracaqdır. Gəlib bir gün bana cavab versinler, mənim şəraitimə baxın. Yaşayışıma baxın, kirədə 13 ildir Azərbaycan əskəri, canını qoyan əskər, bir gün yaşmanın yaradıcı heyətiyəm. İlk gündən türklər gəlib, bəli, ilk əskəri olmuşam. İlk döyüşümüzdə 3 gün Ermənistan Respublikası bayrağını salıb yerə. Bir maniyə qoyulmur hörmət, mənə çıxsınlar bunu desinlər, çağırsınlar, desinlər, nədir sən qarının azarı, dərdi. Hər şey pulumla ölçülür. Pulumu ver evini al, pulumu ver maşını al, pulumu ver avtobusa min getkinə, psikotar, pulun yoxdur yıxıl ölgünə qardaş. Müdafiə Nazirinə başda möhtərəm prezidentimiz olmaq şərti ilə bir baxın, baxın xahiş edirəm, bunların hamısı nədir, bunlar kimlərə yazılır, bunları beləcənə varaqlamaq olar, bunları bir oturub 2 gün, 3 gün saymaq olar, qardaş, bunlar kimə yazılır? Prezidentə, xanımına, sosial müdafiə nazirinə, bizim o
hərbinin naziri adı da yadımdan çıxdı. Ona bunlar kimə yazılır hamısı? Nijeli vətəndaş da ölük ki biz. Torpağı qoruyanda biz qeyrətli kişilər idik. Bu günləri olub. Müharibədə heç nə dillənmədik də qardaş. Bir gün gətirin verin də bizim də evimizi verin. Qoy 3 dənə balamız. Yox əgər o evlə söhbət bitirsə onu mən sizə verirəm hədiyyə, podarka. Verin başlığın birin balası yaşasın içində. Bax mənim payıma düşən evi şəxsən verirəm Gəncə şəhərinin başçısının oğluna. Getsin, get yaşa, sağ palojnadır, bizə yox. Ali mən nə demək bulara mən? Bu şərəfsizlərə nə deyək ay qardaş? Bunlar insan deyirlər, bunlar insandan əvvələ gəlməyirlər. Bunlar elməndən pisdirlər. Bunlarla qalaq-qalaq durası döylük. Nə var? Sözümüzü prezidentə çatdırmaq istəyir. Deyir yazın. Cənab prezident yazıram da 400 dənə deyib bunlar. Deyirsiniz yazın şəffafdır. Vallahi billahi şəffaf heç nə yoxdur. Yox deyil şəffaf. Get ginən icra hakimiyyətin bir dənə qapısını döy. Bir nəfər səhəni çıxır. Görən kim belir. Qapın valiləri ki gəldi geçsin. Lazım da öyle bu bizə. Bilmirəm kimi pulundan qəbul edirlər. Pulsuz qəbul edirlər. Məni qəbul edən yoxdur. Niyə? Baba Gəncə şəhərində doğrudan mənim payım var. Azərbaycanda mənim payım var. Öz adımla danışıram. Mən heç bir əlinin adından danışmıram. Çünki özüm öz sözlərimə cavab verməyi özüm başarıram. Başqasından yox qardaş. Çünki bunlar belədirlər də. Bizim hökumətimiz belədir. Prezident başara bilmir bunlarla. Bu şərəfsiz məmurlarla. Valla hələ sosial şəbəkələri açıram ki neft şirkətin prezidentinin milyardları oradadır. Mənim kimi oğlanların şoxduna. Obisin nazirin milyardları oradadır. Nə qədər tutursunuz? Bunlar tutub qutaramısınız ki bunu? Bir gün gəlin Gəncəyə, Bakıda mən də dəvət edin. Mən sizə bir-bir göstərəcəm. Bax, bunun evi kimdir? Bu kimin sahibidir? Bunun aldığı maaşla, bugünkü günə işliyi ilə düz gəlib çıxmır axı. Düz çıxmır. Mənim balam sabahları əsgər gedir. Ay qardaş, müharibə qutardı. Yox, məndən ötürü ömür boyu. Nə qədər erməni var, müharibə var. O səngərdə ki var, ermənin oydu, məndən ötürü erməni düşməndir. Mən onu qırmalıyam. Bu qutarmadı axı. Onlardan pis bizim icra başçılarımızdır. Nə bilim vallahi, vallahi belə danışırlar söylə də gör nə qədər olar. Doğrudan nə qədər olar bu? Prezidentin xəbəri yoxdur ki orada. Mənim yazdığım məktub gedir çıxır Əliyə. Əli tezdən gəlir Vəliyə ki səndən məktub gəlibdi bura. Bunu prezidentə göstərmək olmaz. Qarabağ əlləri, bu günləri məsələn mənim 47 yaşım var da. Bunlar otur gözləyir ki bu tez canını qutarsın, tapşırsın, ölsün, qutarsın. Mən qutarandan sonra mənim 3 dənə balam qalır da. Ay insanlar, bu balaları kim dolandıracaq? Bu gün canımda can var da, mənim yaşamamın nədir ziyanı? Nədir ziyanı mənim ailəmə, bu ölkəyə? Mən axı bu ölkədən ötürü canımı qoydum. Müharibə getdi 44 gün, olduq dağların dibində. Prezidentə də məktub yazdım ki, ilk məktubum o olubdu ki, öndə getməyə gənə hazıram. Mənim balalarım, bizim balalarımız döyüşür burada. Öndə getməyə bu dəqiqə də hazıram. Bu dəqiqə mənə aparsınlar, hara deyir, orada razıyam. Lijbi mənim balalarımın şəraiti düzəlsin. Möhtərəm prezident, sizin də balanız gözəl yaşamaq istəyir ki, mənimki də istəyir. Başlığın da balası istəyir yaşasın, mənimki də istəyir da. Niyə? Başlığın balaları ilin qan içində yaşayırlar. Çünki aldığı pullar hamısı haramdır. Az tutmuyorsunuz, gör nə qədər rəhəm tutursunuz. Lüb oyunu bir gün sirkələsəniz, hamısından milyon milyardlar çıxayaqdır. Bir gün bana deyirlər ki, məsələn, bunlara ilişmə, bunlara söz. Əbə kimə deyək sözümüzü? Prezidentə nədər çatdıraq sözümüzü? Gidiyə Amerikadan deyək, Fransadan deyək, bəziləri kimi. Deyirəm də evimin içindən deyirəm, Gəncə şəhərindən deyirəm. Quliyev eşə deyir, vuru soğulayam. Mənim, deyən sözü mənim. Qardaş, gəlin mənim qapımı döyün, deyin sizin nədir sənin bu problemin, nədir sənin dərdin. Bir hansı şəhidə hörmət qoyurlar, hansı qaziyə hörmət qoyurlar. Heç birinə. Görmürəm, ey mən. Vallahi billahi görmürəm mən. Mən artıq bunlarla nətər danışım, bir belə mənim doğrudan çəkdiyim əziyyətlər, mənim 3 dənə balam, mənim balalarım niyə pis gündə yaşamalıdır bu evin içində, kirədir, buranı da satıblar. Alan adam da deyir ki, martın axırına çıx buradan. Qarqa quraq söldə yaşayaq da, nə var ki, icra hikmətinin qalanda yaşayacaq, ay nə var ki, Allahdan başqa mənim heç nədən qorxum yoxdur. Bunlar gözəl bilirlər, bunlar özləri şərəfsizdirlər, hamını belə bilirlər, yox olmaz belə, olmaz, gəlin hörmət qoyun. 44 gün bir belə uşaqlar məhv oldular. Bir nəsənə eşidirəm, sənət vermirlər. Hamısından maraqlar güdürlər. Ali bunlarla nətər danışasın, ay qardaş, nətər eləyim mən. Başa prezidentədir mən. Müraciətim ki, inşallah ki prezident mənim bu çıxışlarımın bir dənəsini görsün, buna məhəl qoysun. Gəncə şəhərini
doğrudan düzeltmelidir. Paytaxtımızın ikinci bir şehirde. Şehir dağla dağla gedir. Elmar'ın vaxtından, başlığın vaxtından düzeldi. İndi Niyazi Bayramov'un vaxtından her şey dağılıbdır. Gəzin da kardeş, gəzin. Görün bir şehirde düzeltmeli bir şey var mı? Yoxdur. Pulu hara dağıdırlar? O gün baxıram da prezident 20 milyon deyir. Ne kadar pul ayırıbdır kendinize kardeş? Yoxdur. Olsa bize de cevap satar da. Bu yoxdur. Evler tikirlər, verirlər. Mən neye göre? Hala mən 289. adamım. 30 gözdeki ölme eşyayım ölme. Yaz bir tane yesen de yonza yesen. Yonza ne yaparsın? Başlılar babalarına yedirsinler. Bak buradan deyirəm hamısına. Şərəfsizdirlər hamısı. Təh bizim Gəncə şəhərində öyle. Bütün ümumiyyətsə Azərbaycandan gedir söhbət. Qeyrətli var mı bir dənəsi maa görsətsinlər? Ola bilməz. Çünkü onun aldığı maaş, xaçladığı raskotundan düz yer çıxmıyor kardeş. Hamısı irin qan içindədirlər. Mənim sözüm bu kadar.